Bismillahirrahmanirrahim. Allahun salamı, bərəkəti, rəhməti həzrət Peyğəmbərimizə və onun əhl-i beytinə olsun. Allah Taala Qurani-Kərimdə ümumi olaraq möminlərdən söhbət açır, danışır. İmanın həqiqətlərindən danışır. İnsan mömin olmaq üçün imanın həqiqətlərini öyrənməlidir. Yəni Allah bəzi ayələrdə ümumi olaraq möminlərə müraciət edir. Və bəzi ayələrdə Allah Tala xüsusi olaraq seçilmiş möminləri qeyd edir və onların xüsusiyyətlərinə toxunur. Ona görə biz bəzi ayələrə baxanda görürük ki, imanın həqiqəti başqadır. İnsan həqiqi mömin olmaq üçün gərək Qurani-Kərimdə Allahın təriflədiyi o möminlərin Nəyə görə təriflədiyinə diqqət etsin. Məsələn, bir neçə ayədən biz misallar çəkə bilərik. Bəzi ayələrdə Allah Taala möminlərin fərdi həyat tərzindən danışır. Fərdi olaraq bir mömin öz fərdi həyatında necə olmalıdır? Digər ayələrə baxanda biz baxırıq görük ki, Allah Taala möminlərin xüsusi olaraq ictimai həyatından danışır. Yəni bir fərd olaraq yox, cəmiyyət içində insanlarla rəftarında, davranışında necə olmalıdır? İnsanlara xidmətlərdə necə olmalıdır? Məsələn, Ənfal surəsinin 2-ci ayəsini biz baxanda Allah Taala buyurur ki: "İnnamal mu'minun ellazina iza zikrallahu vajilat qulubuhum". Mömin yalnız odur ki, möminlər xüsusilə olaraq yalnız onlardır ki, Allahın ayələri Allah zikri olanda yanlarında onların qəlbləri titriyər. Yəni şövqdən qəlbləri titriyər. Allah yada düşəndə qəlbləri titriyər. Sonra buyurur ki: "Və izə tuliyat alehim ayatuhu zadatuhum imana." Allahın ayələri onlar üçün oxunanda onlara iman artımı verir, imanları artar. Allah bu ayədə demək istəyir ki, həqiqi mömin budur ki, İmanın həqiqəti budur ki, insan ilahi ayəni, yəni Allah ayəsini eşidəndə gərək imanı artsın. İmanı daha da çoxalsın. Bunu Allah təala bu ayədə vurğulamaq istəyir. Və alə rabbihim yetavəkkəlūn və onlar Allaha təvəkkül edən bəndələr olarlar. Yəni işlərini Allaha həvalə edərlər. Bu fərd olaraq bir möminin həyatı bu cür nə olmalıdır. Allah ayələri ilə Allah zikri ilə münasibəti bu cür nə olmalıdır. Başqa bir surədə Allah Teala yenə də möminlərdən danışanda buyurur ki: "Əflahul mu'minun". Möminlər qələbə qazanarlar, səadətə çatarlar, xoşbəxt olarlar. Hansı möminlərdən danışır Allah Teala? Ayənin davamında buyurur ki: "Ellazeynehum fi salatihim khashi'un". Onlar namaz qılarkən xushu halında olarlar. Yəni namaz qılarkən diqqətləri Allah yanında olar. Diqqətləri namazda olar. Namazın sözləri, orada oxunan zikirlər, ayələr, surələr ona diqqət edərlər. Və bu diqqət onlara bir qorxu halı gətirir. Yəni əgər günahları varsa günahlarına görə cəzalanacaqlarından qorxarlar və ya hüd namazlarının qəbul olmamasına görə narahat olarlar, qorxarlar. Bu onlara xushu halı gətirər. İnsan təbii ki, əməllərinə görə bir narahatçılıq keçirməlidir ki, əməlində diqqətli olsun. Yoxsa insan əməlinə görə narahatçılıq keçirməsə, yəni namazının qəbul olunub-olunmamasına görə narahatçılıq keçirməsə İnsan namazında diqqətli ola bilməz. Ona görə Allah Taala xüsusi olaraq bu surədə o möminləri qeyd edir ki, onlar xushu halında olarlar. Onlar narahatçılıq halında olarlar və istəyirlər ki, Allah Taala onların namazını qəbul etsin. Və istəyirlər ki, diqqətləri namazda olsun, diqqətləri namazın sözlərində olsun və bu qədər kifayət deyil. Namazdan kənarda da bu xushu halı onlardan gərək getməsin onlardan uzaqlaşmasın. Çünki insan namaz halında əgər xushu halı, yəni bu halı tapırsa, Allahla rabitəni qura bilirsə, tapırsa, bunu gərək namazdan kənarda da qoruya bilsin. Əgər namazdan kənarda qoruya bilməsə, insan namazdan kənarda narahat olmaz, günah edər, fəsad edər, pis aməlləri yerinə yetirər və bunun da nəticəsində namazı aradan gedər. Ona görə insan əgər bir şeyi qazanırsa namazda, onu namazdan kənarda gərək tətbiq edə bilsin. Vəldərinhum anil lağvi mu'ridun. Sonrakı aya bunu tamamlayır. Sonrakı aya deyir ki o şəxslər həqiqi möminlərdir ki, onlar bir günah, fəsad, ləğviyyat Allah bəyənməyən bir iş görəndə, Allah bəyənməyən bir yer görəndə onlar yan keçəllər. Yəni o yerə girməzlər. O yerə vaxt sərf etməzlər, yan keçəllər. Deməli, namaz halında insan əgər bu halı tapa bilirsə, Allahla rabitəni qura bilirsə, xushu halını qazana bilirsə, o xushu halı namazdan sonra onun üçün davamiyyətli olmalıdır. Və insan namazdan kənarda o batil yerləri görəndə həmin qıldığı namaz və namazda tapdığı o hal onu o yerdən gərək uzaqlaşdırır. Bu da Furqan surasının 72-ci ayəsində Allahutaala bu qeyd etdiyimiz ayəni buyurur. Bir də möminin ictimai halı var. Bu qeyd etdiklərimiz möminin fərdi olaraq özü ilə Allah arasında bir münasibətidir. Bir də Allahutaala xüsusi möminlərin, yəni həqiqi möminlərin cəmiyyət içində ictimaiyyətin olan münasibətini qeyd eləyir. Məsələn Allahutaala Nur surasının 62-ci ayəsində buyurur ki: "İન્નəl-mu'minəne-lləzîna âmanə billahi və rasûlih." Mömin odur ki, Allah'a və peyğəmbərə iman gətirib. Bəxşi, iman gətirəndən sonra nə baş verməlidir? "Və izâ kânû ma'ahu" Əgər peyğəmbərlə bir yerdə olsalar, yəni peyğəmbərə iman gətirəndən sonra bir gün peyğəmbərlə bir ictimai məsələdə, hansa bir cihadda, müharibədə, namazda, ibadətdə və digər Cəmiət içində olan məsələlərdə bir yerdə olarlarsa peyğəmbəri tək qoyub getməzlər. Getsələr də icazə istəyirlər. Peyğəmbərdən icazə alıb gedərlər. Buyurur ki ayeva idakanu ma'hu ala amrin cəmiəin əgər peyğəmbərdən bir ictimai məsələdə olarlarsa ləmyəhbu hətta yəstəzinuh. Peyğəmbəri tək qoyub getməzlər. Ta ki icazə almadan, yəni icazə alandan sonra gedə bilərlər. Bu da möminin peyğəmbərlə olan münasibətidir. Möminin peyğəmbərlə birlikdə hansısa bir ictimai məsələdə olan e, halıdır, vəziyyətidir. Innallazina yasta'zinunaka. Allah da peyğəmbərinə buyurur ki, o şəxslər ki səndən icazə alarlar, ulaikallezine yu'minuna billahi və rasulihi. O şəxslər ki hər hansı bir məsələdə səndən icazə alıb oranı tərk edəllər, onlardılar həqiqi möminlər baxsa bu peyğəmbərin dövrünə aid olan bir məsələ deyil. Məsələn biz peyğəmbərin həyatından danışırıqsa, bu peyğəmbərin yaşadığı həyatda olduğu dövrə aiddir. Amma bugünkü gündə də möminlər, yəni həqiqi möminlər Allah üçün olan bir işdə, ictimai işdə o işi tərk edib getməzdirlər. Həqiqi mömin budur ki, Allah üçün olan, necə ki namazında, ibadətində düzgündür, doğrudur, həqiqi mömindir. Həmçinin də Allah üçün olan ictimai bir işdə də insan gərək o yeri tərk edib getməsin. Lazım olan qədər öz faydasını o işdə, öz töhfəsini o işdə versin. Allah təala bizləri həm fərdi, həm ictimai həyatımızda həqiqi möminlərdən qərar versin.